Bərdədə avtomobili yoldan çıxaraq aşıb o. Xazın Qarabağ üzrə bölgə müxbirinin verdiyi məlumata görə hadisə Bərdə rayonunun Qasımbəyli kəndində qeydə alınıb. Belə ki, rayon sakini 1996-cı il təvəllüdlü Süleymanov Hikmət Elimdaroğlu idarə etdiyi Mercedes markalı mini avtomobilini yol kənarına aşırıb. Hadisə nəticəsində avtomobilin sürücüsü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralı hadisə yerinə çağırılan təcili tibbi yardım avtomobili ilə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlər yaralıya sol aşağı ətrafların yer dəyişmiş aşıq sınığı diaqnozu qoyublar. Yaralıya tibbi yardım göstərilərək palata yerləşdirilib, vəziyyətinin ağır olduğu bildirilir. Qeyd edək ki, Süleymanovun idarə etdiyi avtomobil özünə məxsus deyil, faktla bağlı araşdırma aparılır.